Mən buradan səslənirəm Nərminin valideynlərinə, onun nənəsinə. Belə bir şey eləmişsinizmi? Bizim üstümüzə üsyana gəlmişsinizmi? Bunu bir şayə kimi çıxardılar. Belə bir şeylər olmuyor, bax. Güya keçən dəfə mən oxuyuram, dünən idi, səhv eləmirəmsə, açıqlamada. Buradan hansısa bir kanaldan çəkiliş edib, güya bizim evə qoymurlar və deyirlər ki, kənd camat basqına gəlib. Mən buradan səslənirəm kənd camatına, hamı bizi tanıyır. Rəylərinizi bildirin, bizim kənddə, bizim üsyana gələn bir şəxs varmı? Desin ki, var, mən üsyana gəlib, belə bir şey yoxdur. Baxın, bu hadisədə qorxmalı şəxs bizik. Əgər bu baskı olaraq, biz bu cinayəti mənim qardaşım ilkin eləyibsə, bu qorxmalı biz kənddən çıxmalıyıq, onlar deyil. Əgər bunu bu hadisəni ilkin eləyibsə, biz kənddən çıxmalıyıq, elə deyilmi? Bu gün biz çox ağır da olsa və buna səbirdən dözürük, Allahdan göydə uca Allah olmaq şərtində bu düğünün açılmasını istəyirik. Yəni, bu, mən bilmirəm o tərəfdə necə, niyə elə deyib, ona kim vəd verib, niyə vəd verib, vəd veriblərmi? Mən bilmirəm, bunu biz əvvəldən bundan qabaq deyilib ki, onlara işdə veriləcək, evdə veriləcək kənddə. Yəni, rayonda. Valla, kənddə bu şöyə şəhərlər çox yayılır. Kənddə geçsəz, siz o hadisə yerinə geçsəz, dindirsəz insanları sakitsə, çəkilib buraqlara. Çox şeyin şahidi olacaqsınız. Mən bir qardaş kimi, Azərbaycan Respublikasının vətəndaşı kimi, mən istəyirəm o cinayətkar tapılsın və cəzasını ağır şəkildə görsün. Qardaşım olsa belə, ağır şəkildə, ən konstitusiyanın ən ağır şəkildə cəzalandırılsın. Amma bəlkə o deyilsə, bu o idi günah, bu idi böhtan, bəlkə deyil. Biz də bilirik ki, o deyil, inanmırıq ki, o da mümkün deyil olsun. Çünki əlimizdə yetərincə faktlar var, yetərincə faktlar var.